Son 5 ildə ölkədə 500-dən çox 2003-2018-ci illər ərzində isə 3500 ədəd məktəb binası tikilib və ya əsaslı təmir olunub. Bu müddət ərzində 18136 müəllim işə qəbul olunub, onların maaşı 2 dəfə artırılıb. Bu barədə Azərbaycan müəllimlərinin 15-ci qurultayında məlumat verilib. Azərbaycan müəllimlərinin 15-ci qurultayının iştirakçıları əvvəlcə Fəxri xiyabana gələrək ümummilli lider Heydər Əliyevin məzarını ziyarət etdilər. Görkəmli oftalmoloq alim akademik Zərifə Əliyevanın da xatirəsi anıldı. Sonra Şəhidlər xiyabanında Azərbaycanın müstəqilliyi və ərazi bütövlüyü uğrunda mübarizədə canlarından keçən qəhrəman vətən övladlarının məzarları ziyarət olundu. Əbədi məşəl abidəsi önünə əklil qoyuldu. Qurultay Azərbaycanın dövlət himninin oxunması ilə başlandı. Tədbir iştirakçıları ümummilli lider Heydər Əliyevin vətənimizin müstəqilliyi uğrunda canlarından keçmiş şəhidlərin və Azərbaycan müəllimlərinin 14-cü qurultayından ötən dövr ərzində vəfat etmiş təhsil işçilərinin əziz xatirələrini bir dəqiqəli sükutla yad etdilər. 15-ci qurultayda Prezident Administrasiyasına rəhbər akademik Ramiz Mehdiyev, Baş nazirin müavini Əli Əhmədov, Milli Məclis sədrinin müavini Bahar Muradova, dövlət və hökumət nümayəndələri, deputatlar, elm xadimləri və təhsil ictimaiyyətinin nümayəndələri iştirak etdilər. Prezident İlham Əliyevin qurultay iştirakçılarına təbrik məktubunu Prezident Administrasiyasının humanitar siyasət məsələləri şöbəsinin müdiri Fərəy Əliyev oxudu. Hesabat məruzəsi ilə çıxış edən təhsil naziri Ceyhun Bayramov əsasını ümummilli lider Heydər Əliyevin qoyduğu təhsil islahatlarının bu gün Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirildiyini vurguladı. Bildirdi ki, Azərbaycanda təhsilin inkişafı üzrə dövlət strategiyasının qəbulundan ötən 5 il ərzində ölkəmizdə təhsil sahəsində müsbət dinamika müşahidə olunub. Bir sıra əsaslı nailiyyətlər əldə edilib. Bu il üçün qlobal rəqabətlik hesabatında təhsil indikatorları üzrə ciddi irəliləyişə nail olunub. Həyata keçirilən islahatlar nəticəsində ölkədə müəllim peşəsinin nüfuzu daha da artır. Ötən illər ərzində müəllimlik üzrə müraciət edənlərin sayında 3 dəfəyə yaxın artım qeydə alınıb. Son 5 ildə 18136 müəllim işə qəbul olunub. Kənd məktəblərində fəaliyyətə başlamış 11600 nəfərə həvəsləndirmə tədbirləri tətbiq edilib. Ümumi təhsil sistemində çalışan 142000-dən çox müəllimin diaqnostik qiymətləndirilməsi başa çatdırılıb, onların həftəlik dərs yükü 1.5 dəfə, vəzifə maaşı 2 dəfə artırılıb. Son 5 ildə ölkədə 500-dən çox, 2003-2018-ci illər ərzində isə 3500 ədək məktəb binası tikilib və əsaslı təmir olunub. Baş nazirin müavini Əli Əhmədov, Milli Məclis sədrinin müavini Bahar Muradova, Naxçıvan Muxtar Respublikasının təhsil naziri Rəhman Məmmədov, Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının sədri, Milli Məclisin deputatı Səttar Məhbalıyev, Dövlət İmtahan Mərkəzinin Direktorlar Şurasının sədri Məleykə Abbaszadə və digərləri 15-ci qurultayın ölkəmizdə təhsil sisteminin inkişafına mühüm töhfələr verəcəyinə əminliklərini bildirdilər. Azərbaycan təhsilinin dünya təhsil sisteminə inteqrasiyası, müəllimin nüfuzunun daha da artırılması ilə bağlı təkliflər irəli sürüldü. Çıxışlarda vurğulandı ki, ölkədə davamlı olaraq aparılan məktəb tikintisi, məktəblərin maddi-texniki bazasının gücləndirilməsi, müəllimlərin bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi nəticəsində əmək haqqı artımı, işə qəbulun şəffaf təşkili bu peşəyə marağı ilbəil artırır. Azərbaycan müəllimlərinin 15-ci qurultayı çərçivəsində Prezident İlham Əliyevin sərəncamları ilə əməkdar müəllim fəxri adına layiq görülən və tərəqqi medalı ilə təltif olunan 127 təhsil işçisinə dövlət mükafatları təqdim olundu. Əməkdar müəllim adına layiq görülməyim mənim üçün iki qat bir bayramdır. Mən bu ada layiq görülməyim Azərbaycan təhsilinə verilən böyük dəyər, böyük qiymət hesab edirəm və buna görə də ölkə başçımıza öz dərin təşəkkürümü bildirirəm. Azərbaycan müəllimlərinin 15-ci qurultayının panel iclaslarında ümumi təhsili, orta ixtisas və peşə təhsili məsələlərindən 1400-ə yaxın, ali təhsil məsələlərindən isə 200-dən çox nümayəndə iştirak edirdi. Onlar ümumi təhsil, bugünə və gələcəyə baxış, ümumi təhsilin məzmunu, şagird nailiyyətlərinin qiymətləndirilməsi, ümumi təhsil, bugünə və gələcəyə baxış, müəllim və cəmiyyət, ümumi təhsilin idarə olunması, peşə yönümü işinin təşkili və peşə təhsilinin təbliği, ali təhsil, mövcud vəziyyət və perspektivlər, təhsildə innovasiyalar kimi mövzular ətrafında fikir mübadiləsi apardılar. Son 5 ildə Azərbaycan təhsilində xeyli inkişaf olmuşdur və Respublikamız təhsil sistemində dünyanın inkişaf etmiş təhsil dövlətləri arasında öz layiqli yerlərindən birini tutmuşdur. Ümumi təhsil məktəblərinin şagirdlərinin beynəlxalq olimpiyadalarda və idman yarışlarında və digər sahələrdə göstərdiyi uğurlar, ölkəmizə gətirdiyi medallar bir daha sübut edir ki, Azərbaycan təhsili etibarı əllərdədir. Bu təhsilin də inkişaf etdirilməsində müəllimin də rolu daha çoxdur. Azərbaycan müəllimlərinin 15-ci qurultayı çox yüksək səviyyədə keçdi. Qurultaydakı çıxışlardan göründü ki, bu qurultay Azərbaycan təhsilinin inkişafına böyük töhfələr verəcək. Mən bütün qurultay iştirakçılarına müvəffəqiyyətlər diləyirəm. Və qurultaydakı çıxışlar bizim növbəti illər üçün fəaliyyət proqramlarımız oldu. Bildiyiniz kimi,
məruzədə də göstərildiyi kimi Azərbaycan təhsilində çox böyük keyfiyyət dəyişikliklər gedir, dinamik inkişaf gedir, dünyaya inteqrasiya gedir. Xüsusilə ali təhsildə atılan addımlar, orta ixtisas təhsildə yenidən qurulması bugün bizi çox sevindirir. Bugün Azərbaycan dünyada nüfus sahibidir, söz sahibidir. Eləcə də təhsil sahəsində Azərbaycan bugün öz sözünü deməyə qadir bir ölkədir, dövlətdir. Azərbaycanımız inkişaf edir. Bu, əyani sübutlarla təsdiq olunur ki, bugün Azərbaycan inklüziv sahədə dünyada üçüncüdür. Eləcə də bugün Azərbaycanda olan yeniliklər, təhsil sahəsində xüsusilə olan yeniliklər, bütün sosial sahədə olan yeniliklər bizi ruhlandırır, fərəhləndirir. Sonda qurultayın qətnaməsi qəbul olundu. Qeyd edək ki, Azərbaycan müəllimlərinin ilk qurultayı 1906-cı ildə keçirilib. Qurultay ənənəvi olaraq 5 ildən bir təşkil olunur. Pərvanə İmanova, Əli Rzayev, Nərmin Xəlilova xəbərlər.